Rəhman və rəhim olan Allahın adı ilə şəhadət verirəm ki, Allah tam ədalət sahibidir. Ədalətlə müamilə edir, tam hikmətlə hökm edəndir. Haqq ilə batili ayırandır və şəhadət verirəm ki, Mühəmməd sələvatullah onun bəndəsi və rəsuludur, bəndələrinin ağasıdır. Onu Allah göndəribdir ki, öz dinini başqa dinlərə qalib etsin. Həqiqətən mənim namaz və ibadətim ölüb dirilməyim böyük Allah üçündür. Onun heç bir şəriki yoxdur. Oğlum Həsən, sənə, bütün övladlarıma, əhl-i beytimə və bu yazım hər kəsin əlinə çatarsa, bunları tövsiyə edirəm. İlahi təqvanı heç bir zaman yaddan çıxarmayın. Səy edin ki, ölənə qədər Allah dinində qalasınız. Hamınız birlikdə Allahın ipindən yapışın. İman və Allah şünaslıq əsasında müttəfiq olun və bir-birinizdən ayrılmayın. Peyğəmbər sələvatullah buyurub ki, xalqın arasını düzəltmək bir çox nafilə namaz və müstəhəb orucdan üstündür. Yaxın adamları və qohumları yaddan çıxarmayın. Qohumlarla əlaqə yaradın, çünki bu iş insanın Allah tərəfindən çəkilən haqqı hesabını asanlaşdırar. Sizi and verirəm Allaha, yetimləri ac və sahibsiz qoymayın, qonşuları unutmayın. Peyğəmbər salavatullah qonşular barədə o qədər tövsiyə etdi ki, biz güman etdiyi onları irsdə şərik etmək istəyir. Sizi and verirəm Allaha, Qur'ana yaxşı əməl edin. Nə badə başqaları Qur'ana əməl etməkdə sizdən qabağa düşsünlər. Sizi and verirəm Allaha, namazı yüngül tutmayın. Namaz dininizin sütunudur. Sizi and verirəm Allaha, Allahın evi Kəbənin həccini tərk etməyin. Sizi and verirəm Allaha, Allah yolunda cihad edərkən öz can və malınızı əsirgəməyin. Zəkat verməyi unutmayın. Zəkat Allahın qəzəb odunu söndürər. Sizi and verirəm Allaha. Peyğəmbər salavatullahın övladlarını unutmayın. Nə badə onlar zülmə məruz qala. Sizi and verirəm Allaha. Yoxsulları yaddan çıxarmayın. Onları öz həyatınıza şərik edin. Allahın rizası olan işi yerinə yetirməyə çalışın və xalqın səhv sözünə əhəmiyyət verməyin. Allahdan qorxun, çünki Allahın cəzası şiddətlidir. Allahın salamı, rəhməti və bərəkəti olsun sizlərə.